22 iyul 1875-ci il. Həmin gün Əkinçi qəzetinin ilk sayının çapı ilə Azərbaycan milli mətbuatının bir növrəsi qoyuldu. Qaranlıqlar içində mürgüləyən xalq həyatında maarif və mədəniyyət çırağı yandırdı. Milli mətbuatımızın ilk yolçusu, ilk fədaisi oldu Əkinçi qəzeti. Qəzetin banisi, böyük ziyalı Həsən bəy Zərdabi 30 il sonra həmin günün sevinç və əzablarını, şərəfli tarixini belə xatırlayırdı. Hər kəsi çağırıram, gəlmir. Göstərirəm, görmür. Deyirəm, qanmır. Axırda gördüm ki, onları haraylayıb çağırmaqdan, onlara deməkdən başqa bir qeyri-əlac yoxdur. Olmaz ki, mənim sözümü eşidənlərdən heç bir qanan olmasın. Necə ki, bir bulağın suyunun altına nə qədər bərk daş qoysan, bir neçə ildən sonra su tökülməkdən o bərk daş mirur ilə əriyib deşilir. Ha belə söz də, ələlxüsus doğru söz. Belə də qəzet çıxarmaqdan savayı bir qeyri-əlac yoxdur. Heç olmaz ki, doğru söz yerdə qalsın. Hər ildə 10 qəzet oxuyandan birisi oxuduğunu qansa, onların qədəri ilbəil artar. Sonra düşmənin düşmənliyi, dostun doğruluğu və dost göstərən doğru yolun doğru olması aşkar olar. Həsən bəy Zərdabi, Rusiyada əvvəlinci Azərbaycan qəzeti məqaləsi, Həyat qəzeti 28 dekabr 1905-ci il.